Əmək pensiyaları ötən ilin artımı ilə birlikdə yaxın günlərdə verilməsinə başlanılacaq. Artıq bununla bağlı texniki işlər aparılır. Ümumilikdə isə bu artım 1 milyon 200 min nəfəri əhatə edəcək. Yanvar ayı üçün nəzərdə tutulan artım bu ayın pensiyaları ilə birlikdə ödəniləcək. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiəsi Fondunun şöbə müdirinin müavini Eyvaz İsmailov deyib. Onun sözlərinə görə, Dövlət Statistika Komitəsi tərəfindən ötən il üzrə orta aylıq nominal əmək haqqının illik artım tempi 3% müəyyənləşdirilib. Ümumilikdə isə pensiya artımı 1 milyon 200 min nəfəri əhatə edəcək. Respublikaçı Alternativ Partiyası Mərkəz Seçki Komissiyasına və vətəndaşlara çağırış edib. Mərkəz Seçki Komissiyası ölkə boyu seçici siyahılarının dəqiqləşdirilməsinə başlandığını elan edib. Seçici siyahılarının dəqiqləşdirilməsi və nəticə itibarilə səs vermə hüququ olan vətəndaşların seçici siyahılarına daxil edilməsi azad, ədalətli seçkilərinin təşkili üçün ilkin şərtlərdən biridir deyə çağırışda deyilir. Partiya bütün seçki komissiyalarının siyahı hazırlanmasında bu vəzifələrə xüsusi diqqət ayırmağa çağırır. Əvvəlki seçkilərdə adları siyahıda olmayan vətəndaşların müəyyən edilərək siyahılara daxil edilməsi, vəfat etmiş seçicilərin adlarının siyahıdan çıxarılması, bir seçicinin bir neçə dairə və ya məntəqədə siyahıya daxil edilməməsi. Real ölkə vətəndaşlarına da müraciət edərək adlarının seçici siyahısında olmasını təmin etmək üçün qanunla nəzərdə tutulan vasitələrdən istifadə etməyə çağırır. Bu işdə məlumat və istənilən texniki dəstək verməyə hazırıq deyə Real partiyası bildirib. Bazar ertəsi Ermənistanın baş naziri Nikol Paşinyan Avropa İttifaqının Cənub Qafqaz məsələləri və Gürcüstan üzrə xüsusi nümayəndəsi Taybo Kalları qəbul edib. Ermənistan hökumətinin mətbuat xidmətinin məlumatına görə Paşinyan Avropa İttifaqı ilə Ermənistan arasında hərtərəfli və geniş tərəfdaşlıq haqda sazişin tezliyi ilə ratifikasiyasının vacibliyini qeyd edib. Bu, Ermənistanda müxtəlif sahələrdə islahatlara xidmət edəcək. Onun sözlərinə görə, sazişin müddəalarının reallaşması üçün yol xəritəsi Avropa İttifaqına təqdim olunub. Görüş zamanı həmsöhbətlər Qarabağ münaqişəsinin nizamlanmasına dair məsələləri müzakirə ediblər. Nikol Paşinyan qeyd edib ki, Ermənistan problemin ATƏT-in Minsk qrupunun həmsədirliyi formatı çərçivəsində dinc yolla nizamlanmasına tərəfdardır və Dağlıq Qarabağın əsasən vətəndaş cəmiyyətinin inam tədbirlərinə cəlb edilməsinə böyük əhəmiyyət verib.